Hər birinizə salamlar. Bugün sizə bir saytdan bəhs edəcəm ki, həmin sayt vasitəsilə bütün sosial media hesablarımıza, məsələn TikTok, Instagram, Facebook, Twitter, YouTube və başqa bütün sosial media hesablarına izləmələr, abunələr, like-lar, bəyənmələr və hər şey göndərmək mümkündür və üstəlik bu saytdan pul qazanmaq da mümkündür və bu haqda da videonun sonunda bəhs edəcəm. Elə isə bu tərzdə daha çox video üçün kanala abunə olmağı unutmayın. Bizsə başlayaq. Deməli, bəhs etdiyim sayt mediabenim.com saytıdır ki, bunu da açıqlamadan tapa bilərsiniz. Sayta daxil olduqda burada özümüzə bir hesab açırıq təbii ki, əgər siz hesab açmamışsınızsa bir hesab açırsınız özünüzə və hesab açdıqdan sonra bizi belə bir panel qarşılayacaq. İstəyirsinizsə panel haqqında qısaca məlumat verim, daha sonra sifariş verməyə keçək. Biz əvvəlcə bu menüdən başlayaq. Ən yuxarıda New Order hissəsi var ki, buradan istənilən sosial media xidmətini istifadə etmək mümkündür, yəni sifariş vermək mümkündür. Daha sonra aşağıda services hissəsi var ki, burada xidmətlər var, məsələn, Instagram xidmətləri, takipçilər, izləmələr, bəyənmələr, kommentlər, hətta burada fərqli bir xidmət var idi, istəyirsinizsə sizə göstərim. Belə bir xidmət var, Instagram Comment Blue Tick və bu xidmət sayəsində hər hansı bir Blue Tickli, yəni təsdiqlənmiş hesabı olan şəxs sizin postlarınıza komment atır. Çox fərqli bir xidmətdir. Üstəlik, nəinki Instagram, burada TikTok, Threads, yəni yeni çıxan platform olan Threads, üstəlik aşağıda Twitter görə bilərik və bundan aşağıda hətta bəzi platformalar var ki, bilmirəm, YouTube üçün bütün abunəçilər, bəyənmələr, izləmələr, follow-lar, short izləmələri və biraz daha aşağı indikdə Facebook xidmətlərini görə bilərsiniz, demək olar ki, Facebook üçün bütün xidmətləri mövcuddur. Google Maps xidmətləri var, bu çox güman ki, sizin Google Maps-dən hansı bir biznesiniz varsa, olaraq komment və s. kimi şeylərin göndərilməsidir. SoundCloud xidmətləri var, daha sonra Discord, Twitch, Spotify və s. kimi bir çox şəkildə burada xidmətlərimiz mövcuddur ki, bu xidmətlərdə hətta Telegram üçün də xidmətləri var burada və Likey, ən sonda da LinkedIn xidmətləri mövcuddur. Bu xidmətlərin istənilənlərindən istifadə edə bilərsiniz. Təbii ki, tək bu xidmətlər deyil, bu xidmətlərin daxilində müxtəlif şəkildə növlər var. Məsələn, ən yuxarıya gəldikdə Instagram izləyicilərinə baxdıqda, həmin Instagram izləyicilərinin fərqli növləri var. Yəni, bu hissədə Instagram Real Followers var, Stalker Followers var, məsələn, xarici followerləri var, Türk followerləri var kimi növlərə bölüblər və hər birinin təbii ki, qiymətdə fərqlidir. Daha sonra bu önündə bunun qiyməti görsənir, məsələn, xarici stalker follower istəyirəmsə, burada önündə qiymətini minimum 20 dənə sifariş verə bilərik və maksimumda 2000 dənə sifariş verə bilərik. Bunu göstərir və təxminən neçə dəqiqə ərzində gəlib bitəcək bunlar, bunun təxmini bir müddətini göstərir, məsələn, burada 10 dəqiqə göstərir və buradan da buy deyərək almaq mümkündür. Buradan order hissəsinə gəldikdə isə verdiyimiz bütün sifarişləri burada görməyimiz mümkündür. Məsələn, ola bilər ki, bir və yaxud bir neçə platforma üçün arada-arada sifarişlər vermişik və həmin sifarişləri burada ümumi olaraq görə biləcəyik. Burada bütün orderlar, yəni bütün sifarişlər, gözlənilən sifarişlər, hazırlanan sifarişlər və completed, tamam olan sifarişləri görmək mümkündür. Ad balance hissəsində təbii ki, sifarişlər vermək üçün məbləğ artırmalıyıq hesabımıza. Bu hissədə biz məbləği yazırıq. Məsələn, tutaq ki, mən 500 lira artırmaq istəyirəm. Məbləği yazdıqdan sonra buradan kredit vasitələrindən birini seçirik. Təbii ki, Türkiyədə olanlar havalədən istifadə edəcəklər. Biz də kredit ya da debit kartından istifadə edəcəyik. Daha sonra burada bəzi məlumatları yazıb tam güvənli şəkildə ödənişinizi eləyə bilərsiniz. Ödəniş etdikdən sonra bu hissədə support hissəsi var. Yəni, hər hansı bir problem yarananda supportdan istifadə etmək olar. Üstəlik, bu hissədə WhatsApp xətləri var ki, sizin də sualınız və yaxud problemləriniz olsa birbaşa buradan əlaqə saxlaya bilərsiniz. Daha sonra free services hissəsi var ki, burada bəzi pulsuz xidmətlər olur. Məsələn, bugün Instagram üzərinə 50 like göndərmə xidməti var. Mən hələ ki, bundan istifadə etməyəcəm, çünki birazdan pullu izləyicilər alacam və onu yoxlayacaq. Burada aşağıda win invite hissəsi var ki, təbii ki, bu saytlar referral sistemi ilə çalışırlar. Məsələn, mənim referral linkim budur, eləcə də açıqlamaya bu linki yerləşdirmişəm. Və bu linkdən qeydiyyatdan keçəndə siz balans artırdıqda və yaxud hər hansı bir işləm gördükdə mənə 5% komissiya verəcəklərini deyirlər. Və aşağıda da ümumi olaraq ümumi məlumatları, total vizitləri və yaxud nə qədər ümumi gəlir əldə etmişik, onları görmək mümkündür. Biraz daha aşağı indikdə isə burada bəzi update hissəsində yeniliklərdən xəbərdar edir bizi. Digər hissələr isə o qədər önəmli olan hissələr deyil. İndi isə istəyirəm ki, hər hansı bir xidmətdən istifadə eləyək, yəni ya Instagram izləyicilər göndərək, ya fərqli bir şeylər eləyək və onları yoxlayaq, görək həqiqətən də bu izləyicilər gəlirmi və yaxud neçə müddətə gəlir və s. Mən əvvəlcə buradan New Order hissəsinə daxil oluram. New Order hissəsinə gəldikdə burada hazırda güncəl bakiyəmi görürəm. Yəni, mənim güncəl bakiyəm 10 pound hazırdır. Burada nə qədər pul xərclədiyimi görür və aşağı hissəyə indikdə isə burada artıq hansı xidməti seçməliyəmsə onu işarələyirəm, yəni create order, yəni sifariş yaratı hissəsində. Burada baxıram xidmətlərə
Instagram servisləri var. Məsələn, Instagram follower servisindən istifadə etmək istəyirəm. Və Instagram real follower servisləri var. Başqa yenə Instagram servisləri var. Yəni real followers bunların təbii ki fərqləri var aralarında. Çünki fərqli növlərdədirlər. Və qiymətlər də təbii ki fərqlidir. Məsələn, buradan elə ən birinci olan Instagram real followers'ı seçirəm. Kodu da 1351'dir. İzləyicinin növünü seçdikdən sonra burada aşağı hissədə, yəni description hissəsində bu növ haqqında məlumat verilir bizə. Məsələn, 0-30 dəqiqə ərzində başlayacağı görünür bu prosesin və çox qeyri hallarda 48 saatə qədər davam edə bilər. Və aşağı indik də burada linki və nə qədər göndərəcəyi onu yazmağımız lazımdır. Əvvəlcə mən buradan yeni açdığım bir Instagram hesabının linkini götürmək istəyirəm. Çünki öz hesabıma göndərmək istəmədim bunu. Həm də yeni hesab olduğuna görə orada daha aydın görə biləcəyik. Və buradan Instagram hesabına daxil oluram. Buradan yeni açdığım hesabı tapacağım. Həmin linki götürəcəm və orders hissəsindəki linkə yapışdıracağım. Belə bir hesab açmışdım. İndi isə buradan həmin hesabın linkini kopyalayıram və link hissəsinə yapışdırıram. 500 dənəsini seçdim. İndi isə buradan create order deyirəm. Və sifarişiniz alındı deyir və burada bəzi sifariş məlumatlarını göstərir bizə və burada da son qalan balansımı göstərir. Yəni burada balansım hal-hazırda mənim burada GPP, yəni pound olmağına baxmayın, burada TL şəklində olmalıdır. Yəni 6 TL 50 kuruş şəklində balansım var. İndi isə bir neçə saat gözləyəcəyik, gözləyəcəyik ki izləyicilərimiz gəlsin. Gəldikdən sonra girib hesaba baxacaq ki, həqiqətən gəlibmi, düşüşlər olubmu və s. şəklində məlumatlar alacaq. Və hesaba baxdıqdan sonra isə burada necə pul qazanmaq olar, sizə onlardan bəhs edəcəm. İndi isə gözləyək. Telefonda bildirişlərin dayanmasından təxmin elədim ki, artıq bütün izləyicilər gəlib və ona görə də mediabenim.com saytına daxil oldum və buradan da order hissəsinə gəldim. Order hissəsinə gələndə burada bizim göndərdiyimiz izləyicilər görə bilərik, yəni 500 izləyici göndərmişdik, təxminən 3 lira 50 kuruşa və artıq burada completed olaraq görünür, yəni artıq bizim sifarişimiz tamamlanıb. İndi isə gəlin Instagram hesabımıza baxaq. Instagram hesabımıza gələndə də burada 441 izləyicinin olduğunu görürük. Təbii biz 500 dənəsini göndərmişdik. Sadəcə bir 60 dənə düşüş yaşanmış ola bilər. Çünki bu toplu şəkildə izləyiciləri göndərirlər və ola bilər ki, arada spam olan izləyicilər olsun. Üstəlik izləyicilərin düşməsi və yaxud çoxalması bu həm də burada bizim seçdiyimiz növdən asılı ola bilər. Məsələn, biz burada Instagram izləyiciləri hissəsinə gəldikdə, çünki bildiyiniz kimi orada başqa-başqa növlərdə Instagram izləyiciləri vardır. Məsələn, Instagram takipçi servisinə gələndə, burada gördüyünüz kimi çoxlu şəkildə Instagram real followers, Instagram real followers, foreign followers kimi növlər var. Təbii ki, bunların növündən asılı olaraq da bizim izləyicilərin düşməyi və s. bunlar asılı ola bilər. Ümumi olaraq sistem bu cür işləyir, yəni siz pulu yükləyirsiniz, pulu yüklədikdən sonra ödəniş edərək öz hesablarınıza və yaxud başqa hesablara takipçiləri göndərirsiniz ya da istədiyiniz bütün elementlərdən burada istifadə etmək mümkündür. İndi gələk buradan pul qazanma məsələsinə. Təbii ki, buradakı bəzi üsullarla, məsələn, bildiyiniz kimi Instagramda və yaxud başqa sosial media hesablarında çoxlu şəkildə takipçi satan izləyicilər, layıqlar, kommentlər satan səhifələr var. Və bu səhifələrdə təbii ki, izləyicilərini bu kimi yollarla göndərirlər ki, burada sizə önəmli olan ən ucuz izləyici göndərmə vasitəsini tapmaqdır və mediabenim.com da mənim gördüyüm ən ucuz vasitələrdən biridir. Çünki hal-hazırda 3 TL 50 kuruşa 500 izləyici göndərmiş olduq ya da 400 izləyici göndərmiş olduq. Yəni də ən ucuz şəkildə buradan göndərməyimiz mümkündür. İstədiyiniz kimi bir dənə takipçi səhifəsi açaraq, orada paylaşımlar edib, hətta reklamlar çıxaraq, insanları qabana çıxara bilərsiniz və onların qabana çıxdıqda onlara takipçi göndərmə xidmətləri təklif edə bilərsiniz. Bu təbii ki, təkcə takipçi deyil, eləcə də qeyd etdiyim kimi burada insanların çox istifadə etdiyi YouTube abunəçilər, YouTube izlənmələr kimi şeylər var. Üstəlik yeni açılan platformalarda, məsələn, Threads-də izləyicilərini artırmaq istəyənlər ola bilər və yaxud retweetlər istəyənlər ola bilər Twitter və s. vasitəsilə. Buradan da təbii ki, bütün şeyləri buradan istifadə edə bilərsiniz. Ümumi olaraq sayt bu şəkildə idi, yəni siz də açıqlamadakı link vasitəsilə birbaşa qeydiyyatdan keçərək öz izləyicilərinizi göndərə bilərsiniz ya da bayaq qeyd etdiyim üsulla başqalarına izləyici sataraq, yəni ucuzdan alaraq, baha şəkildə sataraq həmin izləyiciləri göndərə bilərsiniz. Hələ isə bu qədər, videonu burada bağlayıram, mən isə burada biraz daha zaman keçirəcəm, buradakı bəzi şeyləri sınaqdan keçirmək üçün. Bugün isə deyəcəklərim bu qədər idi, başqa faydalı videolarda görüşmək ümidi ilə, sağ olun.